Şəhər bölgəsində yağıntılı hava şəraiti Lənkəranın dağ kəndlərinə gedən yollarda uçqunlara səbəb olub. Son bir neçə gündə aramsız yağan leysan xarakterli yağışlardan sonra Lənkəran rayonunun 3 kəndinə aparan yolda uçqunlar yaranıb. Problemlər 22 kilometrlik Hirkan, Daştatük, Biləsər yolunun son 6 kilometrliyində Xanbulan, Daştatük və Biləsər kəndlərinə gedən hissəsində yaranıb. Təbii fəlakətdir. Sadəcə bu yolun sol tərəfi tamamilə uçqun vəziyyətdədir. Aşma ehtimalı var. Bir kənd Daştatük Biləsər yoludur bu. Buradan keçmə ehtimalı tamamilə azdır. Bu yoldan iki maşın üzbəyiz gələndə keçmək tamamilə çətindir. Xahiş edir ki, bu yola bir tədbir görülsün. Yağış yağır, imkan verilmir ki, işləsinlər bu yolu düzəltsinlər. Yoldakı bu vəziyyətdədir. Sakinlərin sözlərinə görə yol boyu bir neçə yerdə torpaq sürüşmələri və çökmələr səbəbindən yolun asfalt qatı dağılıb. Yolun bir hissəsinin çökməsi ilə ərazidə 1 metr yarım eninə 10-15 metr uzunluqda yarğanlar yaranıb. Yolun yuxarı hissəsində torpaq kütləsi aşağı doğru sürüşərək qoruyucu bariyerləri sıradan çıxarıb. Yol yatağında da çökmələr var. Bu da istənilən anda yeni uçqunları qaçılmaz edir. Yağışdan sonra isə sürüşmələr burada getdikcə artır. Yəni 3-4 yerdən asfalt çöküb xarab olub. İşıq stulbası da yıxılmışdı hətta orada. Onu dünələr düzəldiblər. Bu su gəlir oradan, yeri aparır. Görürsən ki, asfalt çökdü. Asfalt burada yanımızda elə görürsünüz ki, metr yarımdan çox asfaltın altı yoxdur. O da çöküb sınıb gedir. Ortalar hamısı çöküb, palçıqlar çıxıb üzə. Yağışdan sonra olur. Bu yağışdan sonra olur. Dağ məsivindən aşağı axan sel suları əsasən yolun su ötürücüləri keçən hissəsində dağıntılar yaradıb. Yolun bərpası istiqamətində tədbirlərin görülməsi məqsədi ilə texnikalar əraziyə gətirilib. Uçqunların olduğu yerlərdə xəbərdarlıq işarələri qoyulub. Qeyd edək ki, təmir bərpa işləri hava şəraiti sabitləşəndən sonra aparılacaq. Cəbrə Məmmədov, Səs TV, Lənkəran.